Energetika Nazirliyi ilə Masdar və BP şirkətləri arasında mövcud əməkdaşlıq çərçivəsində GreenTech Samarkand 2021 adlı təlim proqramı təşkil edildi. Proqram Energetika Nazirliyi yanında Bərpa ilə Enerji Mənbələri Dövlət Agentliyinin tabeliyindəki Qobustan hibrid elektrik stansiyasında həm fiziki, həm də onlayn olmaqla hibrid formada keçirilib. Proqramda bərpələnən enerji mənbələrindən istifadə, günəş və külək enerjisi, dənizdə külək enerjisi, hidrogen enerjisi, elektroliz vasitəsilə yaşıl hidrogenin istehsalı, hidrogen yanacaq elementlərinin əsasları və yaşıl enerji texnologiyalarının tətbiqi təşkil edilib. Təlimdə iştirakçılara sertifikatlar təqdim edilib. Azərbaycanın elektroenergetika sistemində bərpa olunan enerjinin qoyuluş gücü olaraq payını 30% çatdırmaq hədəfi. Xüsusilə o cümlədən xarici investisiyaların cəlbili ilə əlaqədar görülən tədbirlər, xüsusilə də azad edilən ərazilərin yaşıl enerji zonasına çevrilməsi ilə bağlı planlar beynəlxalq şirkətlərlə enerji əməkdaşlığının inkişafı üçün böyük imkanlar yaradır. Kiçik həcmdə külək enerjisi Günəş enerjisi, biorequrslardan istifadə, təlim qurğusu və digər müvafiq infrastruktur var ki, burada tələbələr həm təlim alıb, həm də burada mövcud qat icdarda məs yay təlim düşərgəsi formatında qalıb təsirlərini davam edə bilərlər. Bu sahədə şirkətimizin ötən il elan etdiyi strateji Ə, şirkətin ömrüklükdə fəaliyyətinin ə, müəyyən dövrlərində bu istiqamətə yönəlməsinə xidmət elan edib. Eyni zamanda Azərbaycan dövləti də bərpa olunan enerji sahəsində müəyyən planlarını açıqlayıb. Bu barədə də qeyd olundu və bir növ ölkənin bərpa olunan enerji ilə bağlı planları ilə şirkətin bu sahədə strategiyasının dəyişməsi üst düstə düşdüyündən biz böyük məmnuniyyətlə ə, Energetika Nazirliyi ilə bu sahədə əməkdaşlığı da davam etdiririk. Bəxtiyar Aslanbəyli onu da qeyd etdi ki, hədəfimiz 2050-ci ilə qədər və ya daha tez xalis 0 emissiyaya nail olmaq, dünyanın da bu hədəfə çatmasına yardım etməkdir. 2 günlük kampda iştirak etməklə ilk öncə motivasiyamı artırdım. İkinci A. olaraq və ən əsası olaraq da gələcəkdə hansı ixtisası seçəcəyimi və hansı yöndə magistrə daxil olacağımı və işləyəcəyimi məyən eləmiş oldum. Mastar 2006-cı ildən etibarən iqlim dəyişikliyi probleminin həllində fəal rol oynayır və Azərbaycanın bərpa olunan energetika sahəsini inkişaf etdirməyə, enerji mənbələrini şaxələndirməyə və azad olunan ərazilərdə də layihələri müzakirə olunur deyə Mastar şirkətinin aktivlərinin idarə edilməsi və texniki xidmətlər üzrə baş meneceri Hüseyn Almir bildirib. We have been working closely with the Azerbaijan government, different stakeholders. Müqavilə razlaşmaya, enerji alıq-satqı müqaviləsi, ötürücü şəbəkəyə qoşulma müqaviləsi və investisiya müqaviləsi daxildir. Azərbaycanın bizim üçün strateji bazar olduğuna inanırıq. Müxtəlif planları müzakirə etmək və Masternin bu bazarda güclü mövqe tutması üçün Energetika Nazirliyi ilə danışıqlar aparmışdır. We have been in a discussion with the Ministry of Energy. Təhsil proqramında ADA Universitetinin və Bakı Ali Eltev məktəbinin tələbələri, həmçinin Energetika Nazirliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi, BP, Masdar şirkətinin nümayəndələri iştirak edib.